Salam değerli milletimiz. Ben indi bir tane bir ses yazısı geldi WhatsApp'tan. Yani o ses yazısını dinledim. Böyle bir fikre geldim. Yani istedim bu fikrimi de bölüm sizlerle, değerli milletimizle. Çoxları Laçın koridoru diye böyle deyik de. Yani Laçın koridoru, Laçın koridoru deyilir. Çoxları bilmeyenler elə dərk eləyir ki, Laçın elə bir el yoludur. Daha Çin'den kesip gedirsən. Kalidordun. Yok, değerli millet, Laçın bir yurttur, Laçın bir eldir, vətəndir. Laçın elə de kalidor deyil. Laçın elə el yolu deyil ki, o el yolu kalidor deyilən yerdə erməni rusat oynatsın. Və bizim Laçın sakinləri Laçının içindən həsrətlə baxa-baxa keçsin, geçsin. Bu, düzdür, hamımız sevindik, Laçın alındı, nə bilim, oynayan, çalan, gülen, şenli eleyen, toy bayram eleyen, yevşmek veren, qonaqlıq veren, ziyafet veren. Ama yani 26 gündür, 27 gündür Laçının güya ki alındığı, bu 27 gün içinde erməni Laçından təmizlənmədim. Ve Rus da Laçına sahip çıxıb, yani Volgograd'da Rusya'nın hansı küncündə bucağında doğulan şərəfsiz Rus Laçında qolun sallayıb gəzir sülh məramlı adı ilə. Amma Laçında doğulub Laçın həsrəti ilə yaşayan sakinlər Laçından ancaq baxa-baxa keçir. Sanki o Göcül məhbisdəki baxırdıq ki şəkillərinə. Hal-hazırda Laçın yenə həmənki kimi şəkillərdə sindən keçməklə Laçın kimi bizdədir. Yəni bu sülh məramlı gəlib orada durub ermənini sərbəst görürsə, bıraxırsa, nə bilim, görürsən Xan Qarabağa, Qarabağdan Kəlbəcərə bıraxırsa, yəni bu erməni sərbəst oralarda hərəkət edirsə, amma Azərbaycan sakini, əsgəri orada hərəkət eləmək sərbəst deyilsə, bə hanı qələbə? İndi mən o səs yazısını bura birləşdirib, yəni paylaşacağım, bir dinleyin görək. Bu, bəlkə mən başa düşmürəm, bəlkə sonumuz yaxşı olacaq. İnşallah istəməyənə nəylə sonumuz yaxşı olsun. Amma bu sülh məramlı deyilən qüvvə 88-də gələndə də sonumuz yaxşı olacaq deyə düşündük. Xocalı qətliam oldu. Ondan qabaq 20 yanvarda bir elə şəhidlərimizin qanından keçdilər. İndi bu hemen sülh məramlının yeni modelidir. Allah sonumuzu xeyir eləsin. Səs yazsın dinləyək görək bəlkə mən yanılıram. Hamınızın sabahı xeyir. Hamınıza təşəkkür bildirirəm. Laçının Qarqıştaq kəndindən qrup əhlinə salamlar. Bu gecə Qarqıştaqdaydım. Bu gün də burada olacağım. Səhər Allah qoysa Laçından qayıdacaq Qubadlıya. Cengiz müəllim, düz deyirsən, çox çətindir bu çəkiliş eləmək, amma demən gizlindən də olsa maşının içindən elədim, ülitsiz vəziyyəti necədir? Kalon gəlir, Murad xanını da o xanlıqdan bəri o xəndə kəndində yığılır. Haradasa bir 15-20 maşın, həftənin cüt günlərin ikinci, dördüncü, altıncı günler bizim maşınları boşluyorlar. Canlı zamiye kimi serbest gelirsen, canlı zamide Rusların postu var, orada saklıyorlar, maşını sayırlar. Maşınları sayırlar ha. Bir de açıkta koymuyorlar silah getirmeye, bir de maşınlarda değiller bayrak olmasın açıkta. Ha, oradan geçirsen, bunlar müşahidiyle. Hatta kolonu yokluyorlar, deyirlər gerek karonda jöt kütürostlar ola bilər maşından ise xarablaya, onun axadı götürmeye, yoksa kolonu boşlamırlar. Neyse takliye maşın deyirlər de onlara. Aa, oradan geçtin, maşının biri kabakta, biri arkada saklama olmaz, maşından düşmek olmaz, o Rusların kaide kanununa esasen. Gelsen şehrin içine, şehrin içinde tıgalar, çakırlar, kırağı var, maşınlar var 2-3 tane. Bir iki dana düşen işleyir. Eyle düşerin içine gelirsen Zabuq kendinden kesen de malı bayağı sarı. Təxmini bir iki kilometr.
Ha, orada bir de Rusların postu var. Ondan sonra önce çeşitli Malba istikametine ara gelirsen geçit serbestçilikti. Ha, çekiliş eləmişəm bir dənə sizin elədi. Skoru maşındı, mən gəldiyim maşın. Pəncərəsindən yolun qırağlarım bir tərəfi çəkmişəm. İndi Allah qoysa qaydanda da o biri tərəfi çəkəcəm. Yumqadan qədər də çatan qədər. Biraz düşmək cəza yoxdur. Biz de çok maraqlıydık ki yoldaşlarla. Hatta orada maşınımızı güya nəsaz diye poştun kurukunda. Şoför orada maşını kurdalıyor. Biz kalkıp orada çekiliş eliyak abide de. O mümkün olmadı. İcaza yoktu maşından düşmeye. Ha, bak bir bu kadar gene hamurda salam bilen. Raşada da zengiyle deyin havayı gelme bugün. Olabilir orada kurup koşsa, orada kurup koşsa, ha, Hendek'te kalona koşulsa şehre koymayacaklar. Priyamo kesirecekler zabık istikametine. Ya da olabilir Şelve tarafı da indi bakır hansı kalona koşuldu. İki kalon boşluyorlar. Birin Şelve istikametine, birin daha zabık istikametine. Şehirde mümkün değil. Çekiliş eleme, hiç koymayacaklar maşından düşmeye. Zenciler aşağıda deyin han. Ama bilmedi. Bu saat Karkıştak'ta internet de tutur. Kara çeşit alıp yakışı tutur. Ama Karkıştak'ta biraz zayıftı. Ha, sağ olun bir bu kadar.